Reqlament haqqında bir daha məlumat verək ki, bu sərbəst hərəkətlərdə ilk 8 yeri tutan idmançılar finala vəsiqə qazanır. Bütün alətlərdə ilk 8 alətlərdə... ondan əlavə 9-cu, 10-cu yerlərdə belə deyim əlavə vakansiya kimi, bəli, kimsə imtina eləyərsə, kimsə zədəli olarsa, zədəli olarsa həmin idmançılar onları əvəz edə bilir. Bəli, son olaraq Belçikalı Maxim Gentges. Qeyd edim ki, artıq deyəsən 4 idmançı yarışırdı, bəli, sərbəst hərəkətlərdə idmançıların çıxışları yekunlaşdı. İndi qalır təkcə gimnastika atında. Bax, bu sonuncu iştirakçıdır, hansı ki gündüz seansında sonuncu çıxışını nümayiş etdirdi bizə. Aferin, bu da çox dəqiq yerinə yetirdi hərəkətlərini. Maxim Gentges. Dəfələrlə dün, belə deyim, turnirlərdə, xarici ölkələrdə, turnirlərdə yer tutmaq tutdu. Düzdür, hələ Avropa dünya səviyyəsinə çata bilməyib, düzdür.